Məddəni Bürgünün şeirləri haqqında fikir söyləmək üçün ömrü mübarizələr burulğanında keçən bu istedadlı zəka sahibinin həyat və yaradıcılıq dünyasına yaxından bələd olmağa ehtiyac duyulur. Şairənin yaradıcılığı ilə tanış olduqca belə qənaətə gəlirsən ki, onun şeirləri həyat və mübarizə yolunun ayrılmaz bir parçasıdır. Xatırladaq ki, Azərbaycanın xalq şairi Balaş Azərovunun ömürbəy yoldaşı olmuş Məddəni xanımın təaliində Bu evlilik mühüm rol oynamış. Onun yaradıcılıq taleyinə böyük təsir göstərmişdir. Bu dünyada hər kəsin bəxtinə bir ömür pay düşür. Mədinə Gülgünün baynı da bir ömür pay düşmüşdü. Ağrılı, acılı, kədəri sevincdən çox olan bir qismət idi bu. Mədinə xanım bu qismətə qənaət olmuşdu. Taleyin hökmünü minnətdarlıqla qəbul etmişdi. Bu alnın yazısının özü ilə gətirdiyi əzab vəziyyətə və mövnət və cəfaya dəyanətə gəlmişdir. Narazı deyildi qismətindən. Əksinə, sanki öz həyatının fövqündə dayanıb, yaşadığı ömrə özü qiymət vermiş. Onun vaxtsız getməyindən kədərlənən yaxınlarını, dostlarını təsəlliyə çağırmışdır. Mənim taleyimə acıma gülüm. Yəqin bu ömrü mən yaşamalı idim. Demidim. Görünməz oldu sahilim. Yəqin Bu ömrü məndəşamalıdı. Şeirlərinin birində müəllif analıq siadətinə ona verdiklərini təcəyyənləndirərək düşüncələrini poetik şəkildə belə ifadə etmişdir. Bir zaman uşaqdım, qayğısız uşaq. Sanardım dünyanın rəxtəvəriyəm. Bir zaman gənc idim, haylı, haraylı. Sanardım bir qaynar yaz səhəriyəm. Bir gün Ana oldum. Alqış o günə. Artdı qayğılarım 1-dən 5 oldu. Ömrümün analıq səhifəsinə qayğılar özü də bir naxış oldu. Mədinə xanımın şeirləri qırılmaz zəncir ilə öz elinin oğluna bağlı idi. Şairə ilham verən yurdu, şirin dili, bir də doğma elidir. Bu da bir həqiqətdir ki, Ədəbiyyat xalqa xidmət etdikdə əbədiyyətə çevrilir. Onun yaradıcısı inanır ki, xalq onu unutmayacaq. Bu baxımdan Mədinə Gürgün də gözəl bilirdi ki, onun vətəni, otaylı, bu toral Azərbaycan onu heç vaxt unutmayacaq. Ona görə də şeirində oxucusuna belə deyirdi: Nə vaxt bizim elə səfər eləsən, inanma desələr, daha məyduha. Məni bahar kimi tərəvətlilik, şən qönçlük kəsəldi dilimdən sorur Mədnə xanım onun qəlbinə isidən və bir çınar kimi boy atmasına imhân və qüvvət verən ana vətəninə minnətdar olduğunu öz şeirlərində dönə-dönə xatırlatmışdır Qalır nişanımız izimiz bizim İz olmayanlar heç yoxmuş demək Qalır ocağımız közümüz bizim Yanam çırağımız bil sönməyəcək Bəli. Biz hər birimiz inanırıq ki, qüdrətli şairimiz Mədnə Gülkün ədəbiyyat səmasında bir ulduz kimi əbədi olaraq nur saçacaq və heç vaxt sönməyəcək. Ruhunuz şad olsun.